Türkiyədə 20 yanvar şəhidlərindən xatirəsi yad olunub. Ankarada Azərbaycanın bu ölkədəki səfirliyi və Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Fondunun təşkilatçılığı ilə keçirilən mərasimdə Türkiyə Prezident Administrasiyası Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü Aygün Atlar, Tərətə İdarə Heyətinin üzvü Oğuzhan Bilgin və digər natiqlər bildiriblər ki, 20 yanvar Azərbaycan tarixinin faciəli səhifələrindən biri olmaqla yanaşı, qəhrəmanlıq və rəşadət salamasının yazıldığı gündür. Bu gün 20 yanvar şəhid dərnən ruhu şaddır. Müzəffər Ali başkomandan İlham Əliyevin rəhbərliyi altında rəşadətli ordumuz Azərbaycanın ərazi bütövlüyünü təmin edib deyə çıxış edənlər vurğulayıblar. Daha da Azərbaycanın bağımsızlığını yenidən də dördüncü dənən öncə Azərbaycan xalqının rəşadətini, qəhrəmanlığını ortaya qoyan bir gündür. Hüzün günümüzdür, eyni zamanda da qəhrəmanlıq tariximizin yazıldığı bir gündür. Ona görə də qürurluğu, kədərlə birlikdə qürur duyğusu da yaşayırıq. 20 yanvar bizə qərənfir hüznünün ifadəsi olan qərənfildən bizi, zəfərin ifadəsi olan xara bülbülə götürən o yolunda başlanğıcdır.